Günlər Azərbaycan mətbuatında gündəmi sənin Facebook-da yazdığın statuslar, YouTube-da paylaşdığın filmlər tutub və mən bildiyim qədərilə bir neçə qeyri-hökumət təşkilat nümayəndələri, ictimaiyyət nümayəndələri sənin dərs dediyin 220 sayılı məktəbdə, düzdürmü? Bəli, bəli, bəli. Orada gəliblər, etirazlarını bildiriblər. Maraqlıdır, sən nə istəyirsən, fərqli nədir ki, bu qədər adamlar sənin üzərinə gəlir? Mən sadəcə olaraq, siz o videoya başlayanda, əslində bunun riskli bir iş olduğunu bilirdim. Çünki mən video çəkməkdə məqsədim ilk öncə, yəni bildiyiniz ki, mən Hayes Türkes adlı 2 serialı bir film çəkmişəm. Həmin o Hayes Türkes adlı film azdən ingiliscə, türkçə, azərbaycanca və erməni dilində idi. Erməni dilində olması əslində bəzi insanlardan biraz hiddət yaradıb. Çünki onlar əslində işin mahiyyətini anlamadan, sırf videonun erməncə olması... Mövzu nədir o filmlərdə? Qısa danışaq. O filmlərdə mövzu əslində tam dövlətimizin marağını əks etdirir. Çünki filmləri diqqətlə izlədikdə və onun dilini anlayaraq, və ya anlamadan belə, anlamasa belə, tərcüməçi köməyi ilə o filmləri izləyəndə hər bir insan anlaya bilər ki, bu filmlər heç bir zaman bəzi saytların və qəzetlərin iddia etdiyi kimi erməni dövlətinin sifarişi ola bilməz və ya erməni diasporanın sifarişi olamaz. Çünki mövzum orada ümumiyyətlə adətən bir mübarizə əks olunur və onun mübarizənin sonunda qardaşlıq dostu qalib gəlir. Və orada erməni rolunu canlandıran, yəni Azərbaycan uşaqları təbii ki, orada erməni uşaqları çəkir. Sənin dərsdiyin şagirdlər. Bəli, mənim dərsdiyim şagirdlər. Orada dərsdiyim şagirdlər və dəstə mənim şagirdlər də orada iştirak ediblər. Həmin o filmlərdə erməni rolunda iştirak edən şagirdlər erməni dilində və ingilis dilində açıqca bəyan edirlər ki, bura onsuz da bizim torpağımız deyil, axırda yəni bunu anlayırlar mübarizənin sonunda və bəyan edirlər ki, bura bizim torpağımız deyil, bura Azərbaycana məxsusdur. Biz nə etsək də, biz artıq anlayırıq ki, bu mübarizənin sonu yoxdur və biz əvvəl-axır buradan çıxmalı olacaq. Amma yenə də həmin videolarda səsləndirən fikirlərdən biri də budur ki, yəni Azərbaycan rolunda oynayan uşaqların səsləndirdiyi fikirlər tam bizim dövlətimizin beynəlxalq təşkilatlarda, beynəlxalq konferanslarda, dünya ictimaiyyəti önündə səsləndirdiyi fikirlərin eynisini təşkilləyir. Yəni orada bildirilir ki, Azərbaycanda 30 min erməni yaşayır təqribən və bu ermənilər də bizim vətəndaşlarımızdır. Hətta Qarabağda bu zaman Qarabağda yaşayan ermənilərin özləri belə Qarabağ Azərbaycan ərazisi olduğu üçün və heç bir dünya dövlətinin həmin Qarabağı müstəqil bir dövlət kimi tanımadığı üçün və heç bir zaman nə olursa olsun tanımayacağı üçün oran insanlar da bizim vətəndaşımızdır. Əslində orada bildirilir ki, əgər Qarabağ indi Azərbaycan tərkibində olsaydı, ermənilər Qarabağı güya öz nəzərlərində müstəqil kimi qələmə verib orada yaşamasaydılar, indi onların orada keçirdiyi iqtisadi əziyyətləri çəkməyəcəkdilər. Yəni, bunu heç kimə sirr deyil ki, Qarabağda indi erməni, yaşayan erməni əhalisi böyük zülüm çəkir maddi cəhətdən. Onlar buna məcbur edirlər, onları orada yaşamağa, o əziyyətləri çəkməyə və orada yaşayan ermənilər Bu bir faktdır ki, xaricdən gələn, erməni diasporundan gələn erməni diasporun maddi yardımı ilə ömür sürülür. Səni də bəs erməni diasporundan işləməkdə suçlar. Bəli, əgər mən erməni diasporundan mən işləsəydim, onda heç bir zaman belə bir kino çəkməzdim. Mən orada Azərbaycanın yox, Ermənistanın dövlətinin səsləndirdiyi fikirlər səsləndirərdim. Mən heç bir zaman öz millətimə qarşı... Yaxşı, bir ingilis dili müəllimi, sadə sıravi bir müəllim birdən bu fikirə düşdü və bu cür filmlər çəkdi, statuslar paylaşdı. Nədən yarandı bu hissən? Onun yaranmağının səbəbi əslində, bilirsiniz necə oldu? Biz, deməli, birinci videonu çəkdikdən sonra, Hayes Türkes, çünki mən əslində bu nədən irəli gəlir? Bəlkə də inanın ki, burada mən hər həftə, mən tanıyanda bilir ki, hər həftə mən öz oğlumu, 5 yaşında oğlumu özümlə aparaq şəhərdə xiyabanı gəzdirirəm. Mən hər zaman deyirəm ki, mənə qarşı yürüdülən o fikirlərin baniləri, mənə qarşı təbiqat aparanlar, kim olsun fərqi yoxdur, istəyir təşkilat sədri olsun, istəyir jurnalist olsun, qəzet müxbiri olsun, fərqi yoxdur. Məni bilmədən, tanımadan mənə qarşı olan bu təxribatda qol çəkən insanlar, onlar mənə heç düzdür, mənlə gəlib oturub 5 dəqiqə söhbət eləməyiblər ki, öyrənsinlər ki, mən kiməm. Onlar
Heç soruşsam bəlkə 10 dənə şəhidin adını əzbər bilmirlər, amma insanları müharibəyə səsləyirlər. Onlar sırf mənim, bizim müharibəmiz erməni xalqı ilə, erməni milləti ilə deyil, bizim müharibəmiz Ermənistan hökumətinin başında duran Qarabağda cinayətlər törətmiş separatçı. Bəli, separatçı əslində erməni xalqının ən böyük düşməni olan insanlara qarşıdır bizim mübarizəmiz. Çünki əmin ola bilərsiniz ki, onlar əgər Qarabağı işğal edib və 30 min Azərbaycan qanını axıdıblarsa, indi onların hal-hazırda erməni xalqına verdiyi zülüm bizdən qat-qat üstündür. Və ermənilər elə olmasaydı, hər il bunu izləsən, izləyənlər bilə bilər, bunu izləmək üçün erməni kanallarını, erməni saatlarını izləmək yetərdir. Hər il ermənilər özləri etiraf edirlər ki, Ermənistanı minlərlə erməni tərk edir. Qarabağda o qədər insan azalıb ki, hətta əgər əcnəbi dövlətlərin dəstəyi olmasa, hərbi və maliyyə dəstəyi, ermənilər heç bir müqavimət göstərə bilməyəcəklər. Çünki dəhşətli dərəcədə az insan orada yaşayır. Mənim məqsədim nə idi ilk öncə? Mən hətta birinci videomuzdan sonra ermənilərin bəzi məktəbləri belə mənə əlaqə saxladılar. Hətta Haki Stepanay adında bir erməni gənc. 18 yaşında Ermənistandan, Yerevandan. Yəni sosial şəbəkə. Bəli, bəli, bəli. O dedi ki, o elə oldu ki, mən videonu paylaşmışdım bir saytda. Həmin o erməni gənc bu videomuzun təsirinə düşmüşdü və dedi ki, mən sizi belə bilmirdim açığını deyim. Çünki bizdə sizə qarşı elə təbliğat gedir ki, mən o videoda sizin insanlara vuruldum deyir. Mən sizin də insanlara, şagirdlərə vuruldum. Çünki mən sizi belə bilməzdim. Mən deyir, məni əsgər aparacaqlar. Mən yaxında məktəbi qurtarıram. Yox, mən onunla əslində Rusçadan danışırdım. Və mənə dedi ki, mən yaxında əsgərə gedəcəm, amma əsgərə getmək istəmirəm. Ola bilər ki, məni könüllü adından Qarabağ göndərsinlər, mən sizə qarşı güllə atmaq istəmirəm. İnanın ki, onun bu sözü məni duyğulandırdı. Onun bu sözü məni duyğulandırdı və mən gördüm ki, bir müəllim kimi, mən də ondan bir müəllim şagird kimi danışdım. O mənə inanın ki, mənə müəllim deyirdi. Çünki o videolarda bildi ki, mən müəlliməm. Və onun danışığından mən hiss etdim ki, heç də bunların hamısı bizə qarşı düşmək ruhunda deyil, amma orada bizə qarşı dövlət siyasəti budur ki, hər bir erməni uşağı mütləq Azərbaycan türklərə qarşı nifrət ruhunda böyüməlidir. Amma biz eyni səhv atmırıq. Çünki biz dövlət olaraq mərhəmətli, doğru, demokratik bir yol tutmuşuq. Bizim yolumuz sür yoldur. Qarabağ qayıdacaq, əvvəl-axır qayıdacaq. Ermənilər və Azərbaycanlılar qonşu dövlət, qonşu millətlərdir. Biz bütün ermənilərin məhvinə və ya ermənilər bütün Azərbaycanın məhvinə səsləyə bilməzlər. İki millət istəsək də, istəməsək də, biz hər zaman daima qonşu yaşayacağıq. Ona görə də biz əgər millət olaraq bir-birimizi anlamasaq, millət olaraq bir-birimizi anlamağa səy göstərməsək, dövlət olaraq öz problemimizi oturub müzakirələməyə mümkünatı yoxdur. Çünki dövlətlərin yaxınlaşmağı, dövlətlərin sülh masası arxasına oturmağı, məsələnin danışıqlarla, sülh yolla həll edilməsinə bir addım atmaq üçün ilk öncə millətlər bu addım atmalıdır. Millətlər bir-birini anlamalıdır. Çünki 30 il öncə, müharibə başlamamışdan öncə biz həmişə ermənilərlə dost münasibətində olmuşuq. Azərbaycana çox yaxın bir millət olub ermənilər. Və bu faktdır. Ona görə də... Yox, tarixən yox. Tarixən yox. Mən Sovet dövründən danışıram. Və ona görə də ermənilərlə... Bəli, düz razıyam. O satqın ermənilərə aiddir. Və satqın ermənilər əvvəl axır öz cəzalarına çatacaqlar. Və mən sənə fikirlərim... Bəli. İndi neçə yaşın var? Yəni 30 il olacaq, ona görə soruşam. İndi neçə yaşın var? Yox, mənim indi 34. 34. Bəli, bəli. Yəni hadisələr zəv vaxtı uşaq idi. Mən o zaman bəli uşaq idim. Amma açığını deyim ki, mən həmişə... Dedim, məni tanımırlar, mənimlə danışmırlar. Bəlkə özünü tanıdasan. Yox, mən indi tanıdım ilə ki, mən o zaman, yəni mən demək olar ki, çoxu bilmir. Mən Sovet dövrəmində mənim rəhmətli anam hər zaman 88-dən başlayan nümayişlərdən ta müharibə başlayana kimi, müstəqil əldə eləyənə kimi bütün nümayişlərdə məni əlimdən götürüb, balaca uşaq olmağa baxmayaraq, hamısını iştirak eləmişəm. Bu nümayişlərdə səsləndirən fikirləri, Bakıda olan hadisələri, hamısı öz gözümün şahidi olmuşam. Və bu videomda da səsləndirən fikirlər budur ki, bu iki millət arasında olan proseslər, bu düşmənçilik xarici yadelli qüvvələrin törətdiyi bir əməldir. Yəni, bu iki milləti hər nə yolla olursa olsun, bir-birinə yaxınlaşdırmaq olmaz. Mən düşündüm ki, bu mənim bir vətəndaşlıq borcumdur, mənim içindən keçən bir istərdir. Mən bunu mütləq hər hansı bir vasitə ilə dilə gətirməliyəm. Mən bilirdim ki, mənə qarşı müəyyən insanlardan müəyyən təzyiqlər ola bilər. Mən bilirdim ki, bu çox riskli bir şeydir. Mən bilirdim ki, mənim fikrimlə hər kəs razılaşmaya bilər. Amma gəlin görək, 30 il sonra, 30 il keçib, əgər biz indidən bu problemin həllinə çalışmasaq,
biz indidən millət olaraq bu hadisənin mahiyyətini anlamağa çalışmasaq, mən qorxuram ki, bu proses daha uzun çəkə bilər. İndi mən sənə bir sual verim. Bu şagirdlərə erməni sevgisini aşılayarkən heç həm də eyni zamanda ermənilərin, azərbaycanlıların başına gətirdikləri bu faciələr var. Xocalı faciəsi, heç bir il bundan öncə olan aprel döyüşləri. Bəli, bəli. Bunlar haqqında da məlumat verirsən mi, yoxsa ancaq erməni sevgisi? Yaxşı. Birincisi, şagirdlərə erməni sevgisi haqqında, mənim onlara erməni sevgisi aşılamağım barədə heç bir fakt yoxdur, ola da bilməz. Gördüyünüz bu videolar xaricində, ümumiyyətlə, dərs prosesində heç bir zaman, yəni mənim barəmdə səsləndirilən bu fikirlər tamamilə faktlara əsaslanmır. Mənim güya uşaqlara erməni sevgisini aşılamağım, onları erməni xalqına qarşı olan güya simpatiya bəsləmək üçün etdiyim çalışdır. Bu hamısı heç bir fakt əsaslanmayan yalanlardan ibarətdir. Və mənə qarşı olan internetdə, sosial şəbəkələrdə, müəyyən sayt və qəzetlərdə mənim barəmdə yazılan bu fikirlər araşdırılmadan, dəqiq öyrənilmədən, mənim özümdən belə soruşulmadan ildırım sürətinə yayılır və bu fikirləri səsləndirən jurnalistlərə mən dəfələrlə demişəm ki, istənilən bir kəslə görüşüb müzakirə eləməyə hazıram. Bilmədən, görmədən tənqidləmək asandır. Amma mənim bir onların gözündə mənim bir cinayətim var. Onlara görə mənim bağışlanılmaz, onlara görə mənim əff olunmaz bir cinayətim var. O da həm videolarımda, həm də öz yazılarımda, öz danışığımda insanları sürə səsləməyimdir. Mən hansı bir günahın sahibiyəm? Əlbəttə ki, sürə çağırmağın sahibiyəm. Mən əgər sürə çağırmaq, əgər insanları sülhə, dostluğa çağırmaq cinayətsə, onda mən cinayətkaram. Amma bu işdə kimdir günahkar? İnsanları sülhə səsləyənmi, insanları müharibə səsləyənmi? İndi sənin sülhə çağırışını anladım mən. Bəli. Amma bu günə qədər, bu 30 il ərzində, belə indilərdə də biz hər gün demək olar bir şəhid veririk. Bəli, bəli. Və bu günə qədər bu qədər şəhidlərimiz olur. Bəs bunları da şagirdlərə aşılamaq, öyrətmək lazımdır ki? Bəli, bəli. Mən bunu edirəm. Videolarımda da görə bilərsiniz, bu faktlar ortaya qoyulur. Amma yenə təkrar edirəm. Müharibə insanlara heç nə vəd etmir. Çünki müharibənin vəd edəcəyi yeganə şey dağıntıdır, faciədir, anaların göz yaşıdır, şəhid olan övladlarımızdır. Mən insanlar, uşaqlar ölməsin deyə, analar göz yaşlı qalmasın deyə, mən bunların hissini, həyəcanını, hər ürəyini keçirdirəm. Qarabağ əvvəl-axır Azərbaycana qayıdacaq. Çünki heç bir dünya dövləti Qarabağın müstəqilini qəbul etmir və edə də bilməz. Qarabağda işləyən ermənilər, onlar da anlayırlar ki, bu müharibənin sonu yoxdur. Amma onlar da məcburiyyət qarşısındadırlar. Ermənistanda yaşayan adi insanlar da məcburiyyət qarşısındadırlar. Onların bu işə onları kim məcbur edir? Bir Ermənistan hökuməti, bir də onu dəstəkləyən xarici qüvvələr. Və mən hər zaman öz şagirdlərimi və videoların vasitəsilə bizi izləyən izləyiciləri hər zaman bu barədə öz fikirlərimi bölüşürəm. Və mən düşünürəm ki, heç də hər kəs mənim kimi bir millətə qarşı, yəni sülhün tərəfdarı olan insanların olduğunu bilirəm. Heç də hər kəs mənə qarşı deyil, mənim müdafiələyənlər də var. Amma mən hər zaman demişəm, istənilən bir kəslə, istənilən an diskusiya, açıq diskusiya hazıram. Rövşən, bir sual da verim. Bilirsən ki, uşaqlar ölməsin. Bəli. Amma bu yaxınlarda Zəhranın vəhşicəsinə ölümünün şahidi oldu. Bəli, bəli. Onunla bağlı nə elədi? Nəsə bir iş gördün mü? Yəni, bu videolar ki, çəkirsən deyirsən. Bəli, bəli. Ermənilərin azərbaycanlılara qarşı etdiyi cinayətləri çatdırmaq üçün hansı addımlar atmışsan bəs? Bilirsən, bu erməni dövlətini mən hər zaman erməni hakimiyyətini agresor və cinayətkar separatçı dövlət olaraq tanıyıram. Onların apardığı yanlış siyasəti, onların apardığı işğalçı siyasət barədə mən hər zaman öz tələbələrimi və bizi izləyən, bizim videoları izləyən insanları məlumatlandırıram, öz fikirlərimi paylaşıram. Amma yenə deyirəm, Ermənistan dövlətinin və ordusunun sərhəddə etdiyi təxribatlar inanmıram ki, bütün erməni xalqının fikrini əks elətdirir. Yəni, mütləq bunun dalında böyük qüvvələr dayanır. Çünki Azərbaycan böyük layihələrə imza atır. Əksinə, bu layihədən Azərbaycan qazanır, bu layihədən qonşu Gürcüstan qazanır, bu layihədən qardaş Türkiyə qazanır.
Amma Ermənistan günbəgün inkişaf edən Azərbaycanın iqtisadiyyatı qarşısında tab gətirə bilmir. Çünki apardığı yanlış işğalçı siyasət nəticəsində apardığı digər ölkələrin təsiri, onların verdiyi təlimatlar nəticəsində öz xalqını bu müharibəni davam etdirərək, bu işğalı davam etdirərək daha da blokadaya salır. Bütün Azərbaycanın, Gürcüstanın, Türkiyənin və digər ölkələrin qoşulduğu, böyük gəlir və mənfəət gətirdiyi, böyük gələcək vəd edən layihələrdən kənar qoyur və ona görə də gəlin görək bu müharibədən kim çox daha çox uzanır. Bu müharibə kimə verir, kimdən alır? İnanın mənə, əvvəl axı Qarabağ bizim olacaq, amma itirəcək olan varsa, bu yalnız Ermənistandır. Çünki özünü bütün xalq proyektlərdən, layihələrdən təcrid edən Ermənistan əvvəl axır anlayacaq ki, xarici havadarlarının maddi yardımıyla sonuna qədər bu mübarizəni davam etdirmək mümkün deyil. Əvvəl axır, mən əminəm ki, həmin o aqressorları öz xalqına və bizə qarşı zülm siyasəti yürütmüş, həmin aqressorları, separatçıları məhz öz xalqları cəza verəcək. Mən bunu əminəm və sözlərimin altına qol çəkirəm. Rövşən, mən sosial şəbəkələrdə izləyirəm. Sənin milliyyətinlə də bağlı müəyyən fikirlər səsləndirilir falan. Yəni, çox istərdim ki, bir özün ailən haqqında bir məlumat verərdim. Ümumiyyətlə, mən deməli mən Bakıda yaşayan bildiyiniz kimi, Rövşən Əzizov. Yəni, mən necə başlayalım mən sizə? Atan kim olub, anan kim olub, onlar haqqında deyə bilərsən. Atam, yəni Əzizov Rüstəm, anam Mahmudov Almaz. Yəni, bir oğlum var. Tək uşaqsan sən? Mən tək uşağam, amma açıqın deyim ki, ailə məsələləri hələ tam bu haqda çox geniş məlumata sahib olmadığım üçün hələ özüm də araşdırıram deyə bu haqda mən çox danışmaq istəməzdim. Necə sahib olur? Yəni, ümumiyyətlə, çox da geniş məlumatlar, ümumiyyətlə, bu sırf milli mənsubiyyətim və ya keçmişim barədə hələ ki, çox o qədər danışmaq istəməzdim. Mənə elə gəlir ki, bunun o qədər də əhəmiyyəti yoxdur yəni. Yox, əhəmiyyətlidir, bəs insanlar bununla maraqlanırlar. Sən bunu bilirsənsə, ictimaiyyətə də açıqlamaq. Yox, mən elə... Bilirsiniz necə, mən bir şey deyim. Belə bir şey var, milli mənsubiyyət məsələsində hansı millətdən sən o anlama gəlməz, hara xidmət edirsən o... Əgər hara xidmət edirəm... Xidmət etdiyin danışdıqlarından belə anlamağa çalışıram ki, Azərbaycan bəli. Üçün vətəndir. Əgər milli mənsubiyyət məsələsində qalandı, mənim üçün insan özünü hansı millətdən hiss edirsə, o millətin nümayəndəsidir. Mən də özüm Azərbaycan Respublikası vətəndaşı hesab edirəm və ömrüm sonuna qədər də Azərbaycan üçün xidmət etməyə hazıram. Və mən düşünürəm ki, mənim hətta videolarımda, mənim çəkdiyim filmlərdə belə səsləndirdiyim və uşaqların, iştirakçıların səsləndirdiyi fikirlər yalnız və yalnız Azərbaycanın dövlət maraqlarına xidmət edir. Milli mənsubiyyətini açıqlamaq istəmirsən? Milli mənsubiyyətin barədə bir şey ona qədər deyən mənəm ki, yəni bu elə özümə də maraqlıdır. Yəni araşdırıram. Necə özümə maraqlı? Mən çox maraqlı gəldim. Necə yəni? Yəni fərq etməz. İnsan harada yaşayırsa elə oralı sayılır. Mən özüm də elə. Yəni mümkünsə bu sual keçək, mümkünsə əgər. Yaxşı. Deməli belə danışaq. Yəni amma açığını deyim ki, son zamanlar məni daha çox sıxan, məni daha çox narahat edən çalışdığım məktəbdə, yəni bilirsiniz ki, yəni bu vaxt həqiqətən məni bu çox gərgin vəziyyətə salır. Yəni çalışdığım məktəbdə mənə təzyiqlər bu hadisədən sonra çoxalıb, artıb. Necə təzyiq? Demək olar ki, təzyiqlər yəni məsəl üçün bu hadisənin səhərsi artıq məlumat çox tez yayıldı. Bu hadisənin səhərsi mən at çəkmək istəmirəm sadəcə olaraq. Yox, çək, at çək. Yəni İstəmirəm at çəkim yəni. Çünki niyə mən xüsusilə də qadınlara qarşı heç bir zaman hörmətsiz edə bilmərəm. Bilirsiniz ki, internetdə, sosial şəbəkələrdə, Facebookda, saytlarda mənə qarşı təhqirlərin, hədələrin ardı rast kəsilmir. İnanılmaz böhtanlar atılır. Çox üzr istəyirəm, mənə dəhşətli dərəcə təhqirlər olur. Mən, yəni böhtanlar bir mənə, hətta saytlarda yazılır ki, FETÖ-cüdür, erməni diaspora onun arxasında dayanıb, erməni lobbisinə xidmət edir. Ermənidir. Adnan Oxtarın tələbəsidir. Nə bilim, inanılmaz. Gəh deyirlər İslamçıdır, gəh deyirlər Nurçudur, gəh deyirlər deistdir. İnanılmaz, yəni saymanla qutarmır. Həmin o iddihamlar çox günücdür, heç bir əsası yoxdur. Həmişə mən araşdırılmağa açıq bir insanam.
İstəyən gəlsin, mən araşdırsın. Və sən özün də indi dolayısı ilə əslində etiraf elədin bəzi şeyləri. Və ən əsası, mənə yəni sıxan odur ki, mən yəni ailə saxlayan bir insanam. Əgər mənim həqiqət arxamda erməni lobbisi deyansaydı, mənim həqiqət arxamda imkanlı şəxslər deyanıb mənə onlar iddia etdi ki, milyonlarla bağışlasaydılar, birincisi bunu anında bilinərdi. Yəni bu çox absurd və heç bir fakt əsaslanmayan bir şeydir. Amma ən əsası mənə narahat edən bir şey var ki, və mən heç vaxt öz işimlə bağlı narahatçılıq keçirməzdim. Çünki mən ailə saxlayan bir insanam. Mənim işimlə bağlı problem ondadır ki, bir şəxsin insanları qorxmadan, çəkinmədən, cəsarətlə sülhə səsləməyi, insanların qan axıdılmasına son qoymağı, bütün bu, bütün hallarda müzakirələr, bütün hallarda müharibə vəzinə sülh yolunun daha doğru olduğunu açıqca qorxmadan ifadə etdiyinə görə mənə hətta işdə belə təzyiqlər artır. Təsəvvür edin ki, partiya, bəzi təşkil sədirləri öz adamlarını yığıb məktəbə gəlirlər, mənə orada təhqir edirlər, mənə olmasın böhtəndən atırırlar, şagirdlərin valideynlərin önündə. Məni erməni, mən deyən mənəm yəni necə mənə təhqir edirlər, çünki bu buranın yeri deyil. Olmazın təhqirlər, böhtanlar, hər kəsin görür. Amma mən heç vaxtı, nə internetdə, nə saytlarda, nə real həyatda, məktəbdə mənə edilən heç bir təhqirə mən təhqir edən cavab verməmişəm. Mən heç vaxt özümü o səviyyə edilməmişəm. İşdə problemin nədir ona gəlir? Ki, bu hasilərdən sonra, elə səhərsi, artıq nazirlikdən, bəzi insan özünü nazirin əməkdaşlığı kimi təqdim edən, özünü nazirin hüquqşünasları kimi təqdim edən insanlar yığıldılar məktəbə bir neçə nəfər. Mənə inanılmaz sual tutdular, təzyiq göstərdilər. Və ondan sonra təhsil baş dairəsində məsul bir şəxs, məni, məktəb müdür qarşısında, elə həmin o nazir işçilərinin qarşısında, içəri daxil olaraq, gözləmədiyim bir anda, heç gözləmədiyim bir anda, hər kəsin qarşısında inanılmaz şəkildə məni təhqirlədi. Dedi, rədd olsun burdan, belə insanı niyə saxlayırsınız? Sənədlərin benim göndərin, belə insanı saxlamaq düzgün deyil, rədd ol burdan, rədd ol sənə deyirəm alçaq. Həmin o ifadələr, mən onun qarşısında atam yerində kişi deyə, mən ona cavab vermədim. Amma sırf qan axıdılmasın deyə, sırf müharibə olmasın deyə, analar gözü yaşlı qalmasın deyə, öz fikrini qorxmadan ifadə edən bir insan, bu barədə videolar, filmlər çəkən bir insana alqışlamaq yerinə, dövlətin qoyduğu mövqeyi ifadə etdiyinə görə bunu alqışlamaq, dəstək olmaq yerinə bunu buca təhqir edirlərsə və sonra durub mənim müəllim etiqasından danışırlarsa, onda bu gülüncdir və onların etdikləri yalnız və yalnız ikçilikdir, yalnız və yalnız faşizmdir. Mən yenə bəyənləyirəm. Bu müharibə bir millətə qarşı deyil. Və Azərbaycanda yaşayan ermənilər də qorxmadan mən erməniyəm, çünki mənim arxamda dövlət deyənim, çünki mənim Sarkisyanla işim yoxdur, mən bu ölkə vətəndaşıyam deyəmək qorxurlarsa, bu dövlətin işi deyil. Bu məhz onlara qarşı olan ikçilərin siyasətindən qorxduqları üçündür. Hə, Ermənistanda İrandan bir Azərbaycanlı, İran Azərbaycanlısı Ermənistan səfərləyir və səfər edirsə, qorxmadan deyə bilməlidir ki, mən Azərbaycanlıyam. Və heç bir erməni ixtiyarı olmalı deyil ki, həmin Azərbaycanı sən niyə Azərbaycanlısan, Yerevanda nə işin var? Və heç bir Azərbaycanda yaşayan erməninin mən erməniyəm deməyə qorxmadan açıq demək ixtiyarı olmalı. Çünki biz müharibəni sıravi ermənilərlə etmirik. Biz müharibəni dövlətlə edirik. Biz müharibəni Azərbaycana qarşı işğalçılıq siyasəti yürüdən Sarkisyan dövlətlə edirik. Və həmin o ermənilər ki, bizə qarşı mübarizə aparırlar. Onlar bu özləri məhz bu terrorun qurbanlarıdır. Çünki onlar dövlətləri tərəfindən istifadə olunur. Erməni uşaqları belə beyinləri yuyulur bizə qarşı. Biz də eyni səhvləri atmayaq deyə mən belə çağırış eləmişəm ki, bu müharibə kimə qarşı ən azı onu anlayaq. Ən azı anlayaq ki, indi yaxşı mənim günahım nədir? Kimə insanı sülhə səsləmişəm? Mənə təsəvvür edin ki, bu günləri yenə icrası oldu. İnanılmaz mənə qarşı fikirlər, iddihamlar. Məktəbdə. Təsəvvür edin ki, dünənə qarşı, təsəvvür edin ki, mən işləyirəm, indiyə qədər mənə qarşı deyilməyən fikirlər indi artıq hamı müəllimlik yadlarının işidir. Hər gün gəlib dərslərimə otururlar, hər bir saniyəmi izləyirlər, hər koridorda belə yerişmə kimi, dərsdə girib çıxana kimi, indi ki, mənim dərsimə gəlməyən, mənə maraqlanmayan insanlar belə oturub hər dəqiqəmi izləyirlər, hər gün gərginlik içindəyəm, çəpə axtarırlar, qüsur axtarırlar, təzyiq göstərməyə bas, təzyiq eləməyə çalışırlar. Bu günləri sanki özüm məhkəmədə hiss elədim. 5 saat mən izahat yazdım. Video niyə çəkmisən? Videoda nə bildirmək istəmsən? Təsəvvür et. Mən fikrimi nə qədər çatdırsam da alınmır və o qədər mənə qarşı hədələr oldu. Mən dedim, əgər o insanlar bizim və sabahlar hətta məni deməli işdən çıxmaqla hədələdilər. Mən onlara açıq şəkildə bildirdim ki,
Hətta bu fikri mənə oyunları deməli Qarabağ hətta qadın yəni təşkilatlardan birinin sədri deyəcəm, adı çəkmək istəmirəm. Yəni təşkilatlardan birinin sədri məktəbə səfəri zamanı mənə təhqir etdiyi zaman, çünki inanılmaz təhqirlərlədi mənə, amma heç birini həm video görüntülərdə var, həm də insanlar da gördü ki, mən heç bir təhqirə cavab vermədim, çünki o səviyyə insan deyiləm. Olmazın təhqirlərin qarşısında mənə bildirdi ki, əgər sən öz fikrindən geri çəkilsən, əgər sən səsləndiyi fikirlərdən, videolardan, verdiyin bəyanatlardan əl çəksən, biz sənə təhsil nazirinə şikayət eləməyəcəyik. Mən dedim, hara şikayət eləyin? İşimi itirmək bahasına olur olsun belə, ac qalmaq bahasına olur olsun belə, ölmək bahasına olursa olsun belə, mən öz addımımdan geri çəkilən deyiləm. Və bu daha da Hitler... Nasıl addımımdan? Yəni sözümdən, dediyim, verdiyim bəyanatlardan, verdiyim sözlərdən. Çünki mən bu söz deymişəmsə, arxasında dururam. Ki müharibə olmasın, məsələ sülhlə. Bəli, bu dövlətin bütün bəyək təşkilatlarda qoyduğu fikirdir ki, Azərbaycanın marağındadır ki, ilk öncə bu müharibə sülh yoluna həll olsun. Əgər gərəkərsə, əgər Ermənistan bütün sərhədləri aşarsa, bütün həddi aşarsa və bu siyasətini davam etdirməyə davam etdirərsə, o zaman gərəkdiyi anda müharibə edə bilərik. Amma gərəkmədiyi anda insanları müharibə səsləmək, insanları bir-birinə qarşı qan tökmək səsləmək, bu heç kimə gərək deyil. Mən gələn deyirəm, bir müəllimin sülhə çağırışına qədər onu bu qədər təqib etmək, işindən xaric etməklə hədələnmək yalnız və yalnız bunun bir adı var. İkçilik və faşizm. 21-ci əsr isə ikçiliyin, faşizmin və qatı milliyyətçiliyin digər millətlərə aşağı baxmaq, onları alçaltmaq və öz millətini bütün millətlərin üstün saymaq dərəcədə bir milliyyətçiliyin 21-ci əsr yeri yoxdur. Mən də Azərbaycan və Türk qardaşlığını təbliğ edən videolar çəkmişəm. Mən orada fikirlər səsləndirmişəm. Bu barədə həm uşaqlar, həm mən mahnılar oxumuşuq. Hər zaman Qalatasaray forması niyə mən istifadə? Mən mənə sual verirlər, sən niyə Qalatasaray, niyə videolarında Qalatasaray, niyə olub Qalatasaray köynə giyinirlər? O sual hər də mən verirlər. Nə məqsədim var? Nigar Ögedəy adında yazıcı yazıb ki, yəni qəzetəci, Qalatasaray köynədir. Aa, üstündə yazılıb, üzr istəyirəm, Türk Telekom, yəqin sponsorluq eləyir. Hər şeydə bir maddiyyat axtarırlar. Xeyr, maddiyyatda gözüm yoxdur. Niyə giyinir? Bunun mənəvi tərəfi var, mən deyəcəm. Qalatasaray bayrağı köynələrin üstündə Türkiyə bayrağı var. Biz Qalatasarayı sevən uşaq istəsimə Türkiyəni sevir. Biz Qalatasaray klubundan Qalatasaray sevgisini Türkiyə-Azərbaycan qardaşlığın simvolu kimi seçmişik. Məhz buna görədir ki, Türkiyənin Təkrum LTV və bir neçə kanalı gəlib biz dəfələrlə bizdə çəkiliş aparablar. Hətta bu çəkilişlər internetdə mənim kanalımda belə var, oraya yükləmişəm. Mənim keçdiyim dəstə barədə isə, mənim uşaqlarla qeyri-adi apardığım dərs yöntəmi, musiqili, improvizasiyalı, qeyri-adi və indiki müəllimlərin çoxunun rəğbətini artıq qazanmışdı o internetdə. Onun barədə isə, yəni dərsin barəsində bizim müxtəlif kanallar, ictimai, Xəzər və digər kanallar dəfələrlə çəkilişlər aparıblar. Son olaraq nə demək istəyirsən? Son olaraq demək istəyirəm ki, yəni mən günahsızam, mən inanıram ki, dövlət ədalətli qərar verəcək və mənim arxamda dəstəyə nəsə gəlməyəcək. Kimə müraciət etmək istəyirsən, nəsə sözün varsa buyur, deyə bilərsən. Mən yəni sözümü dediyim, mən sözümün üstündə axıra kimi dururam. Mən sadəcə əminəm, müraciət etsəm də etməsəm də, mən çox əminəm ki, dövlət başçısı da və onun xanımı Mehriban Əliyeva, ki onlar da əslində sülh siyasətinin tərəfdarlarıdır, mənim bu haqlı mübarizəmdə məni dəstəkləyəcəklər, mən hər kəsi dəstəyini gözləyirəm. Mən söhbətimizdən belə anladım ki, sən hər iki millət arasında bir sülh carçısı rolu oynamağı hədəfləmişsən. Bəli, hədəfləmişim, bəli. Və mən düşünürəm ki, biz bunu uşaqlardan başlaya bilərik. Yəni, biz erməni uşaqlarını marifləndirmək üçün mən sırf erməncə videolara başladım. Yəni, onların öz ölkələrində dövlətləri tərəfindən aparılan mənəvi terrorun qarşısını almaq. Ermənilərin beynini yumma siyasətində qarşı erməni uşaqlarını silahlandırmağa məqsəd qoymuşdur qabağıma. Son sualımı verirəm və buna da qısa cavab verərək bitirirəm. Erməni dilini harada öyrənmişsən? Erməni dilini mən elədim, mükəmməl bilmirəm. Sadəcə olaraq erməni dilini müəyyən erməncə bilən mütəxəssis dostlarım var. Onlar harada? Müəyyən yerdə onlar mənə öyrədirlər. Azərbaycanda? Yox, Azərbaycanda, bəli, bəli. Onlarla işləyirəm, onlar öyrədirlər. Yəni öyrənmək, əksinə mən deyirəm ki, Azərbaycan hər bir uşağı o dili bilməlidir ki, istənilən anda, yəni bir dəfə deyim, Mehdi Hüseynzadəni Mehdi Hüseynzadə eləyən bildiyi alman dildir. Əgər o alman dilini bilməsəydi, bizim bildiyimiz Mehdi Hüseynzadə olmazdı.
Təşəkkür edirəm Rövşən. Mənə dəstəyinizə görə minnətdaram. Mən mənə bu yaratdığınız imkana görə təşəkkür edirəm. Biz sadəcə öyrənmək, sənin mövqeyini bilmək istəyirdik ki, bu bununla bağlı sosial şəbəkələrdə də gedən müzakirələrə cavab olaraq sənin özünü danışdırmaq istədik ki, onlara cavab verəsən. Mən istənilən an, istənilən şəxsin, yəni mənə qarşı olan və ya mənə dəstəkləyən, məni anlamayan və ya anlamaqda çətin çəkən və ya mənim mövqeyimi düzgün qəbul etməyən, istənilən bir şəxslə açıq şəkildə diskussiya yazıram və demək istəyirəm ki, öz mövqeyimi sonuna qədər, hətta işimi, istənilən bir şey, yəni nə qədər risk almaq bahasına olsa belə, sonuna qədər, yəni müdafiə eləməyə hazıram. Təşəkkür edirəm.